Bu ayrı bir bülbül olmalıdır. Ölkəmizdən çıxılan cənət bülbülü olur. Bu ondan biraz nadir növdür. Daha bozumtul renktedir, yani solğun. Və səsi biraz fərqlidir. Adi bülbülün quyruğu daha qırmızı olur. Bu növü Bakıda səhvlənmirsə 2 dəfə də görürəm. Bayaq oxuyurdu, indi sadəcə diqalan deyə yəqin ki oxumayacaq. Amma yəni də gördüyüm üçün şadım. Ben buradayım. Biraz da